Zaqatalada bir həftə əvvəl itkin düşən və iki gün öncə yüksək dağlıq ərazidə meyti tapılan çobanın meytini ərazidən çıxarmaq mümkün olub. Mərhumun meyti helikopterlə rayon mərkəzinə gətirilib və məhkəmə tibbi ekspertiza şöbəsinə təhvil verilib. Muxaq kənd sakini Qurban İbrahimovun yıxıldığı ərazidə axtarışlar aparmaq üçün Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə yanaşı ərazilərə bələd olan kənd sakinləri də gedib. Muxaq kənd sakini Ramazan Ramazanovun sözlərinə görə, həmin ərazilər dəniz səviyyəsindən təqribən 2500 metrə qədər yüksəklikdə yerləşir. Sərt sıldırım qayalarla əhatə olunan yüksəkliklərdə mərhumun meytini çıxarmaq olduqca çətin olub. Baxdıq, axtardıq, çox çətinliklə tapdıq, çox dərin idi. Təqribən nə qədər olar Ramazan? 300-350 metr dərinlikdə idi. Dolu yağıb, çəkmələri sürüncüb, buzun üstündə sürüncüb. Kəndirlərlə 1 metr götürə-götürə çıxartmışıq. 3 nəfər bizdən idi, 4 nəfər elə, 1 nəfər köməkçi gəlmişdi. 5 tane fevqalı işçisi var idi. Götürüb, yəni 4-6 saat müddətinə çıxartdı. Oradan qalan yeri altına gətirdi. Qurban İbrahimovun meyti iyulun 26-sında Zaqatala rayonunun dağlıq ərazisində aparılan axtarışlar zamanı Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin müvafiq xilasetmə qrupları tərəfindən aşkarlanıb. Meyit tibbi ekspertizadan keçdikdən sonra ailəsinə təhvil veriləcək.